Ermeni askerleri ağlayırlar. Deyirler ola bilmez. Bu mümkün değil. Onların hansı kahramanı itkin düşüb? Asker, dikkatle kulak as. Gör itkin düşen kimdir? Yoldaş polkovnik, onlar bilirler biz de kulak asırıq. Ona göre iten şahsın kimliğini demirler. Biz oraya de 10 nöfer götürüp ön cepheye geçsin. Yakin ibad gelir. Oldu yoldaş polkovnik. Нашли трупово? Никак нет, командир. Весь ночь искали. Нашел труп? Не нашел. Ищите дальше. Нет где уже искать. Ищите дальше. Ну как вы могли найти? Обязательно надо найти. Есть, командир? Слушай. Есть, командир. Обязательно найдем. Не беспокойте. Ну, здорово, Карл. Салам, Карл. Здорово, Саша. Салам, Саша. Не были фикирлисен, а? Bilmirəm neyim ora. Tamam başımı itirmişəm Akber. Niye? Ne baş verir? Bizim kahramanımızın bədəni var, başı yoxdur. Onu elə bastırsaq, onda bütün dünya bizə güləcək Akber. Ay yazıqlar. Neyin yerdiz bizsiz? Amo! Abo! Sen şey vay kalk! Sen saksın Allah seni kurum! Ha? Ha? Aha! Dıştan deli! Aman Allah sen ne dedin? Korkma bu Abo değil. Ona okşayan bir delidir. O da size kahraman. Gelin bastırın. Başıyla. Sağ ol Saşa. Bizi yine vaziyetten çıkardınız. Thank you.
Ara ara ara. Dur çıkalım. Ara ara buradan. Yıl çıkalım. Çözülün girin içeri. Çöp eşağı. Himmarlar. İht balaları. Mütekner sandıkhanı. Şahtarlar. Çözülün girin içeri.
bolla. Bahe. Sağla. Kəşfiyyatçı İbad Hüseyin Oğuzhan'ın cəhəmiyyətli körpü patladı. Çox sayda snayperimizi və hərbi qüvvəmizi partladı başında. İbad Hüseynov, bütün zabit heyətini yığ qərargaha. Cəld ol. Hamı qərargaha. Oldu. Tamam. Oldu. Yoldaş Balkovi, məlumata görə bizimkilər erməni tərəfində strateji körpünü partladılar və onların axtarışı gedir. Hə, yəqin İBA körpün partladıb. Təcili rabitə ilə xəbər ver. Oldu. Gedək. Vazgen, mən Samveləm. Azərbaycan kəşfiyyatçıları bizim əraziyə daxil olub. Koordinatları sizə deyirəm. Şimal şərqə 36, şimal qərbə 60. Koordinatlarını dinamitlə vurun. Vazgen. Dediğim koordinatları vurun. Özünüzü koruyun. Akına giden dönüşe. Çağırmısan məni? Hə, çağırmışam, Akber. Otur, Vasya. Diqqətlə mənə qulaq as, Saşa. Bu plana görə solda mənim bir qadamdır. Sağda Aşotun bir qadasıdır. Biz onları mühasirə alıb məhv edirik. Karı! Bu əməliyyatı sən belə asan bilmə. Neçə dəfə belə əməliyyatlar keçiribsən? Həmişədə itki verənə geri çəkilirsən. Müharibədə itki olur. Başa düşürəm. Ama o günə körpü necə partlatdılar? Biraz zayıf sayıq olmaq lazımdır. Türkçüləri belə zəif bilməyin. Türkçüləri çoxdur göyə qaldırma, Saşa! Biz onları məhv edəcəyik. Blas, mən səni başa düşürəm. Amma biraz ayıq sayıq olmaq lazımdır.
Başa düşdün? Mən 5 il Azərbaycanda xidmət eləmişəm. Mən artıq hücum əmri vermişəm. Bütün texnika Xaçın çayın ətrafındadır. Mənim əmrimi gözləyirlər. Biz türklərin qanını tökəcəyik. Tamam! Əmr elə ki, posta yatmasınlar. Əmr elə ki, posta içib qaçmasınlar. Əmr elə ki, arvadlarını posta gətirməsinlər. Bəsdir, Saşa, bəsdir. Sənin sözlərinə dözmək mümkün deyil. Bəsdir, mənim xalqımı təhqirlədin. Öldürməyin bizi, öldürməyin bizi. Bizim günahımız yoxdur. Uşaq var, qorxutmayın uşağı. Sakin olun. Bizə toxunmayacaq. Qorxma mənim gözəl qızım. Ağla, ağla. Gəl atanın yanına. Meropes, pase. Bir dəqiqə dayanın. Nə vaxt keçək? Qorxmayın. Bizim sizinlə işimiz yoxdur. Qorxma balaca, bizim silahsız insanlarla işimiz olmaz. Ax, sənə nə günahın var? Bax, bu bizim torpaqlarımızın gülüdür. Bax, bunu sənə verirəm. Bunu özündə saxla. Cəld olun. Gördün qızım, bizə heç dənəmədilər. Yanındayam. Ana, bəs deyirdin türklər vəhşidir, uşaqları öldürür. Bunlar bizə yaxşı davrandı axı. Yavaş. Mən beşəriz. Biz həmişə böyüklərimizdən türklərin düşmən olduğunu eşitmişik. Amma yanlış məlumatıymış. Yavaş. Çıxırıq. Siz körpələrin nə günahı var axı? Gedək. Bu dəfəki tapşırıq Martuni körpüsünü partlatmaqdır, hə? Artıq partladıblar. Erməni rabitəsindən eşitdiyimizə görə xeyli itki veriblər. Həm də texnikalar darmadağın olub. Lap yaxşı. Başqa nə məlumat var? Alçaqlar istəyirlər geniş miqyaslı hücuma keçsinlər. Kürə qədər. Bulud 70. Bulud 70. İbaddan xəbər var? Oldu. İbad gəlir. Sağ salamat. Hər şey də öz yolundadır. Şükür Allaha. Thank you.
Kesin, kesin. Tez eləyin. Kesin, kesin. Hə, kesin. Yavaş, yavaş. Salam qardaş, hoş geldiniz. Salam. Salam Cəsarət, necəsən? Sahibin ayağına baş verib, nə olub? Kənddə yaralanıb. Sən də çox şükür, sağ salamat qayıtdın, gəldin. Ana atamın gözü neçə vaxtı yoldadır, gəl gedək evə. Sən get, mən komandirlə görüşməliyəm. Məruzə eləyim, 15-20 dəqiqə mən də gələrəm. Yox, çox gözləyə bilmərəm. Ana atamın gözü yoldadır, gəl gedək. Dedim axı, daha vacib məlumat ötürməliyəm komandirə. Sən gedə anamadınla gözləsin, mən də gəlirəm. Sən də çox yuvanma. Yaxşı. Sağ salamat qayıtdım. İgit deyə igit. Ay. Aslanım mənim. Gəl keç əyləş. Gəl əyləş. Hə, danış görək necə keçdi əməliyyat? Qəhrəmanlığından xəbəriniz var. Erməni rabitəsindən eşitdik. Əşinə qəhrəmanlığı, vətənə borcumuzdur. Hə. Sahibi necədir? Ağır yaralanıb? Yox, elə də ağır deyil. Gətirdim ki, burada sağlasını dəyişsinlər. Hə, lap yaxşı. Biz də səndən narahat idik. Rabitə yox idi, amma ermənilərin rabitəsinə qulaq asırdı. Xəbərimiz var idi ki, ələ keçməmsən. Əşi, mən ələ keçərəm. Amma sizə mühüm məlumatlarım var. Aha. Sənə inanıram, İbad. Ermənilər hücuma hazırlaşır. Körpünü bərpa eləyən kimi böyük bir hücum planı quracaqlar. Ermənilər bütün güclərini doldurublar bura. Texnikaları, tankları, bateriləri. Yarısı buradadır, yarısı buradadır, yarısı da burada. Demək, dörd istiqamətdən bizə müqavimət göstərmək istəyirlər. Biz öz əskərlərimizlə bunların qarşısını almalıyıq. Buna kömək də lazımdır təbii ki. Mən inanıram, biz öz əskərlərimizlə də öhdəsindən gələrik. Bunu sərdən niyə demirsən? Biz də həmən texnikanı axtarırdıq. Kərimov! Kərimov! Bəli, komandir! İlyas çağır. Oldu! Arz bəy, bəndən olsa bunların kanını içirim. Parondan gözəl. Qara bu dəfə yaxşı mallar gətirdi ya. Ha? Yurtdaşında paralar bizi bəkləyir. Vasilican. Budur qədim erməni dolması. Üzüm yarpağından pişirilib. Erməni yeməyi? Axı, mən sənə demişdim ki, mən Azərbaycanda 5 il xidmət eləmişəm. Bizim hərbisənin yanında yaxşı bir yeməkxana var idi. Həftədə bəlkə də 3 dəfə gedib dolma yiyib gəlirdim. O vaxtdan bilirdim ki, dolma Azərbaycan yeməyidir. Saşacan, sən elə danışırsan, elə bil Azərbaycanlıların dostusan, bizim yox. Yaxşı, onda mən sənə bir sual verim. Ver. De görüm, erməni dilində dolma sözü var. Bilirsən, dolma sözü nədən götürülür? Dolmanın ətini yarpağın içinə doldurma sözündən götürülür. Başa düşdün?
Gel başlam ya, onu yaddan çıxar yesin. O nədir ki onun tari? Yaxşısı budur səndə görüm, mənim arvadım dolmanı necə hazırlayım, hə? Mənim arvadım, anuşum arvad heç yerdə tapa bilməz. Onu sənə tanış eləyəcəm. Gəl içək sabahki əməliyyatın sağlığına. Bizim planımızın sağlığına. İçək. İçək. Hə, Serdar, bizim dolmanın dadı necədir, hə? Salam, qardaş. Salam, komandir. Gəl. Buyurun. Ermənilər texnikanı Xaçın çayın böyrünə yığır. Biz təzili oranı vurmalıyıq. Təəssüf, komandir. Çünki bizim ən təcrübəli belə topçularımız o məsafəni vura bilməz. Axı siz özünüz də bilirsiniz ki, buradan ora nə qədər məsafə var. Yaxşı, qulaq as, İbad. Orada nə qədər texnika var? Mən saydığım 3 dənə BTR, tank. Ümumi olaraq 37 dənə. Bəlkə birbaşa. Amma buradan ora birbaşa atdığımız mərmilər düz istiqamət olsa belə gedib yenə həmin məsafəni vura bilməz. Ermənilər bizə hücum eləyəcəklər. Bu dəfəki döyüş ağır olacaq. Oranı vura bilməyəcəyik. Nəsə təklifin var? Əslində fikirləşirəm. Mən deyirəm Şiştağa çıxım. Rabitə ilə sizlə əlaqə saxlayım. İstiqamət verim, siz də bombalayın. Onda mən sizə sağa, sola, düz istiqamət verərəm də. Cəsarət, elə bir mövqe seçmək lazımdır ki, toplar, qıratlar oranı rahat vura bilsin. Koordinatlar düzgün verilməlidir. Aydın oldu. Oldu, komandir. Sağ salamat, üçümüz də evə qayıtmalıyıq. Oldu. Oldu, komandir. Yeməyi gətirim. İbad gəlsin sonra. Deyirsən, İbadı gördün. Necədir? Sağ salamatdır. Hə, ata, görüşdük. Dedi, 20 dəqiqə gəlirəm. Başa düşmürəm. Onunuz ailəsindən artıq kimi varaq? Vətəni. Şimal dağdadır. Eşidirsiniz məni? Komandirətlə Şimal dağdadır. İbad gəlməndi.
gecənin bu vaxtı buna düşmədi. Səs sağdan gəlir. Atam bizimkilərdir. Ata, bizimkilərdir. Bizimkilər bu vaxt atmazlar. Bizimkilər bu vaxt cavab verərlər, rabalı. Есть хорошие новости. Каро, все хорошо. Только на постах надо больше внимания. Ама постларда назарати біраз артırmaq lazımdı. Яхшы? Паша düşdün məni? Mən özüm şəxsən pozisiyaları yoxlayıram. Heç bir problem yoxdur. Sen ne yedin? Kartanı niye gördün? Глухой или слепой? Çarsan yoksa çorsan? Не видишь, кто пришел на власть? Görmüşsen Azerbaycan'a hakimiyete kim gelip? Heydər Əliyev. Знаешь, он ошибка? Bilmirsən Heydər Əliyev kimdir? Bilmirsən? Heydər Əliyev nəinki Azərbaycanın, bütün dünyada güclü siyasətçidir. Sən savadsız bir insansan. Tarixi bilmirsən. Bax, Böyük Vətən müharibəsində SSR-i niyə qalib gəldi? Nə ilə qalib gəldi, hə? Azərbaycanın neftinə görə. Siz də Azərbaycanın neftinə görə vuruşursunuz da. Amma Azərbaycanın sahibi gəldi çıxdı. Mən inanıram ki çox keçməz Azərbaycan inkişaf eləyəcək. Bəlkə siz də yer üzündən rədd eləyəcək. Bəsdir Saşa, bəsdir. Xvati taxtır. Bəsdir Axber. Bütün qüvvələri buradadır. Hava qaralmamış buradan çıxmaq lazımdır. Gedək. Karo. Помнишь те времена? O vaxtlar yadındadır. Müharibədən sonra qəhrəman şəhər adları vermişdi ya, bəzi şəhərlərə. Некоторые после войны. Qəhrəman şəhəri. Хитрости. Азербайджан стал жертвой. Sizin ucbatınızdan? А Баку не стал город. Bakıya qəhrəman şəhəri adı verilmədi. Из-за вас не стало. Из-за нас? Bizə görə? Ты безграмотный, безграмотный. Deyirəm də, sən tarixdən xəbərin yoxdur, ay yazıq. Россия. За счёт нефти победила. Русия. Нефтин шотuna qalib gəldi. Азербайджанский нефть. Ama Azərbaycanın hesabına. А то мы сейчас. Yoxsa bu dəqiqə. Потеряли бы все наши. Hitler bütün ölkəni götürmüşdü.
Понял? Не понял? М? Может, я ошибаюсь? Belki səhvdirəm. Посмотрим, Саша. Baxarıq, Саша. Baxarıq. Посмотрим. Sizin görününüz bize çocuk doğurmak. Sonra hemen çocukları büyüdüp Türklere karşı saldırmak. Bize asker doğuracaksınız. Türk'e karşı Türk dalışında. Allah rəhmət eləsin bu igidlərə. Amin. Bilirsən də, sona qədər vuruşublar. Silah sursatları da qutarandan sonra tankın qabağından qaçmayıblar. Tank da gəlib üstlərindən keçib. Vətən uğrunda qəhrəmancasına şəhid olublar. Bilirəm, bunlar daxili qoşunun qəhrəmanlarıdır. Yaxşı, bu ibadın şəklinə gəzir burada. İbad da özünü yaşayan şəhid hesab eləyir, ona görə. Hmm. Balam gəldi, canım mənim. Axşamın xeyir, ata. Axşamın xeyir. Yaxşı bala, insən, gedirsən. Sözüm yox. Başa düşürəm, vətəni, torpağı sevirsən. Borcundur, getməlisən. Amma belə də olmaz axı. Bir bizi də düşün. Ana yazın gəlsin. Gecə gündüz gözü yollardadır. Heç olmasa xəbər elə. Sən dünən gəlməliydin. Bütün gecəni gözümüzə yuxu getmədi. Bir Allah bilir ki, bu neçə gündə nələr çəkmişik. Yazıq deyilik bəyəm. Nigaran qaldıq axı. Keç içəri. Keç uzan dincəl. Neçə gündür yuxusuzsan. Yorğunam ana. Çox yorğunam.
Niye danlayırsan balamı? Bəsdir. Neçə gündür yatmır. Ayaqları da şişib. Düz eləmirsən. Mənlə nə danışmaq istəyirdin, Səxavət? Komandir, icazə ver. Mən də sizin dəstəyə qoşulum. Sizinlə döyüşmək mənə şərəf olardı. Sən yaxşı polissən. Yaxşısı budur, sən kəndə qayıt. Kənddə də kimsə olmalıdır. Polisin işi ancaq kəndi qorumaqdır. Mən öz dəstəmlə gedib döyüşərəm. Oldu. Səxavət, sağa getmə, mina var. Eşidirsən məni, getmə sağa. Səxavət! Şükür Allah, İbad da sağ salamat qayıtdı. Hə, gedək görək İbad neyin. Gəl. Gəlirəm. Axşamın xeyir ata. Hə? Axşamın xeyir Möhsün dayı. Hə, axşamız xeyir, axşamız xeyir. Xoş gəlmişsiniz. Sənin də gözün aydın ana. İbad ağır əməliyyatdan sağ salamat qayıtdı gəldi. Çox sağ olun. Allah sizdən razı olsun. Elə İbad da sizdən biraz qabağa gəldi. Yemək zadı yemədi, getdi yatdı. Hə, neçə gündür yuxusuzdur. Deyirəm, abala, anın gözü yolda qoyma. Olmaz axı. Bir ona yazığın gəlsin. Gedəndə heç olmasa onunla görüş gün. Mövsüm dayı. Hə, bala. Deyirəm, 5 oğlum var. Hə. 3-ü komandirdi. Valla xoşbəxt adamsan. Elə xoşbəxt atasan. Hə, bu ibadı başa düşdü ye, yorğundu, yuxsuzdu. Bu, bir gün yatmamışsınız, nə hayküy salmışsınız. Nə olub, hə? Amma ibadı qorumaq lazımdır. Doğrudan, o xalqımızın gözüdür. Sağ ol. Amma sözün düzü, o ibad o bir oğullarından seçilir. Xətirlərinə dəyməsin. Hə, çox seçilir. Bir danış görək onun uşaqlığından. Onun qorxmazlığının səbəbi nədir? Hə. Hə. İbad 8-ci sinifdə oxuyanda Xasay kişi də mənə bu sualı vermişdi. Hə. İbad anasının bətnində olanda mən ova getmişdim, dağ kəli vurmağa. Gələndə qabağıma bir canavar çıxdı. Vurdum onu, ürəyin çıxartdı. Hə, el arasında belə bir sözü var axı, qurd ürək yiyən qurd kimi olar. Mən də gətirdim onu evə. Sobanın üstündə düzdadım, pişirdim, verdim kifayətə. Aha. Kifayət də yedi. Dedi, nədir bu? Dedim, o kəlin ürəyidir. Hə. Eyvana çıxanda gördü ki, kəl həyətdədir. Deyir ki, bəs sən onun ürəyini nətər çıxartmışsan, heç soymamışsan. Deyirəm, hər şey, bunu sonra deyərəm. Hə, indi kifayət, deyim sənə. O, həmin canavarın ürəyidir, verdim sənə. Ona görə də İbad canavar ürəyli oğuldur. Düşmənin üstünə də canavar kimi yedir. Allah Taala da onu qoruyur. Ata. 22 ildir deməli, bunu bizdən gizlədimsən. Hə, neynim, bala, belə lazım idi. Amma komandir, mən oğullarımın heç birini bir-birindən ayırmıram. Onların hər biri də torpaq uğrunda şəhid olmağa hazırdılar. Mənim balam cavandı. Heç olmasa, görsəydim toyunu. İnşallah. Hə, inşallah. Elə demə, ay ana. İnşallah görərsən. Sən əsl qəhrəmansan. Hə, vallahi əsl qəhrəman sənsən. O cür oğullar böyütmüsən. Avaladı, ayaq üstə dayanmayın, gəlin oturun çaydan zaten üçün. Hə, gəlin, keç. Gəlin görün. Otur, əyləş, əyləş. Sən də keç, keç bura. Bax, burada əyləş. Sən niyə ayaq üstə dayandın, gəl bura görün.
Sabahın xeyir ata. Ata nə tərsən? Sağ ol oğlum, yaxşıyam. Sən necəsən? Axşam et səndən danışa da bilmədim. Eyb yoxdur oğlum, sonra danışarıq. Ha, Cəsarət, xoş gəldin. Salam Mövsüm dayı. Salam balam. Keç anamın çayından iç. Ana Cəsarətə də bir çay ver. Sahib nətərdi? Yaxşıdır. Güllə sümüyə dəyməyib. Nəsə fikirli adam oxşuyursan? Komandir, bilmirəm necə deyim. Polatəpədə snayper mahiri vurub. Neçə gündə ermənilər kəndlərimizə ateş etdib. 9 nəfər öldürüblər. Dokuz nəfər? Kimlərdir? Hamısı Muğanlıdandır. Bizim kəndimizin uşaqları. 4 əsgərdir. 3-ü məktəb uşağı. 2-si də yaşlı adam. Qalx, hə, qalx gedək. Ay bala, çayın qaldı. Gələndə içərəm ana. Salam. Salam. Ne olub burada? Snayper Vahidi vurub. Salam İbad. Rusbey olmuşam bala. Nəvələrimin üstünə baxa bilmirəm. Şəhidlərimiz qalıb sahədə. Götürə bilmirik oğul. Poltəbədə snayper hər tərpənən yarpağı vurur oğul. Narahat olma İlyas dayı. Mən onları götürərəm oradan. Sən narahat olma. Mən atavın qisasını alacağım. Ağlama, yaxşı. Petrovic, bunlar da satqınlar. Vətən xainləri, yaramazlar, alçaqlar. Heç bir günahımız yoxdur. İndi baxarıq. Bizim günahımız yoxdur. Birdən-birə gəlib evimizə girdilər. Az qala bizi öldürürdülər.
Sizin günahınız yoxdur. Siz satqınsınız. Siz alçaqsınız. Siz... Bizim heç bir günahımız yoxdur. Rahat bizi bırak. Əcav. Siz erməni xalqının adına ləkəsiz. Siz alçaqsınız. Siz xainlərsiniz. Siz satqınlarsınız. Siz ölməlisiniz. Geç yok uşaqlar gəlirəm mən də. Can qardaşım. Salam qardaş. Sağ ol. Necə sən qardaş? Eyləş. Mən burada olmayanda Polo təpəsində nə baş verib? 9 nəfər şəhid vermişik. Biz o yüksəkliyi almalıyıq. Dünən uşaqlar bir erməni kapitanı tutub. Dumana düşüb biz tərəfə keçib. Cibindən bu xəritə çıxıb. Yiğit balam. Möhsüm kişi! Ay Möhsüm kişi! Möhsüm kişi! Möhsüm dayı! Möhsüm kişi evde! Möhsüm kişi evde yoktu. Ne lazımdı? Kifayet bacı. Bir oğlum şehit olup. O biri də qoşulub İvadın dəstəsinə gedib döyüşməyə. Anası evdə narahatdır, yolunu gözləyir. Belə olmaz. Təkcə sənin balan yox. Bütün kənd İvadı çox istəyir. İvad həmişə öndə gedib. Güllədən də qorxan deyil. Mənim 5 oğlum var. 5-i də cəbhədədir. Əgər bugün vətən uğrunda ölmək lazım gəlsə, ölməliyik. Ölməsək, şəhid olmasaq, nəyə lazımıq? Niyə yaşayırıq? Mənim balam, mənim ibadım heç nədən qorxmur. Mərd baladı mənim balam. Qəhrəman baladı mənim balam. Şəhid olsa, birinci mənim ibadım şəhid olacaq. Arxayın olun. Gedək.
Hayır, sayıq olun. Başa düşürsünüz məni. Eşidirsiniz məni. Atay, atay, atay. Bunlar bundadır. Kətləri mütəmadi olaraq atəşə tut. Onları qorxu altında saxla, bildin? O tərəfdən də, bu tərəfdən də. Buradan da. Sən get postuna. Salam uşaqlar, salam. Salam komandir. Əhsən, İbad Rapola yüksəkliyini almışsınız. İbad getdi qərarca. Halal olsun. Gedək uşaqlar. Gidim mən. Halaldır sənə. Arxa tərəfi yoxlayın. Əlkiram Ümbəlif dəstəsi ilə gəlib uşaqların ikinci rotanın silahlarını alır. Mən bu işə müdaxilə eləməliyəm. İbad!
dağlarından vardım, gönderdiler ben de geldim. İbadam Hakk'a yol aldım, yol verdiler ben de geldim. Tanrı dağlarından vardım, gönderdiler ben de geldim. İbadam Hakk'a yol aldım, yol verdiler ben de geldim. Dünya Tanrı biçim dedi, Hakk'ın nuru için dedi. Büyük kimdi, çiç için nedi? Öğrettiler ben de geldim. Yol açıldı köşe varan, dünyanı Hakk'a çağıran, ibadam ışık aparan, elimde nur ben de geldim. Verilen ne aldım ne, güven verdim güvenine, çadırdan dünya evine, çarvan gider ben de geldim. İşte sonam son değilken, Tanrı işte Hak çörçüyem, düşmen dağlarından vardım, gönderdiler ben de geldim. İbadam Hakk'a yol aldım, yol verdiler ben de geldim. Tanrı dağlarından vardım, gönderdiler ben de geldim. İbadam Hakk'a yol aldım, yol verdiler ben de geldim. Dünya Tanrı biçim dedi, Hakk'ın nuru için dedi. Büyük kimdi, çiç için nedi? Öğrettiler ben de geldim. Yol açıldı köşe varan, dünyanı Hakk'a çağıran, ibadam ışık aparan, elimde nur ben de geldim. Verilen ne aldım ne, güven verdim güvenine, çadırdan dünya evine, çarvan gider ben de geldim. İşte sonam son değilken, Tanrı işte Hak çörçüyem, düşmen kardeşim. Ben istemiyorum. Ben derim benim paralarım tek. Hamının balası kesin buluştu. Hamının balası kesin o torpağa. Şöyle müdafaa edersin. Torpağımızı alsın. Ben ona arz veririm. Ben demirim Aybalı gel benim yanımda otursun. Ne ters saklayabilirim onları. İmbalık olup gelmişler, bir cehette dedim balık, otur koy sakal ona sonra, sen özün de yakışı bildin, Allah kömeğin. Oturacaktım benim yanımda oturmadı. Dedim git bana, Allah uğrunu hayır eylesin, git. Hamının balaları benim o beş oğlum tek hamısı böyle muharebede geçiyor. Torpağımızı alsın, ne diyeceğim? Serler, fermiye izledim, ben ot koyver, bak o diyor ki bizim uşağımızı senin oğlunu yaparız. Demişim oradaki de bizim adamlardır, ben o Kocaeli'de de yaşayan bizim Azerbaycan milletidir. Gelir seninki de gelir, benimki de gelir. Uzak olsun, ölsün seninki döneceğim, benimki döneceğim. Allah'a onda arz edeyim ki, benim balalarım bu 5 yıldır, 6 yıldır, yorgan 6 yıldır. Ana asa çayı içmiyor, köreği yemiyordu. Hamının balası da benim balalarım, peki ürekli olsun, kıryaklı olsun. Ben ona arz edeyim, ben daha ne derim? Ben derim bana, gedin o yolda gedin, sağ salamat vuruşun, böyle ürekli gedin. Benim emdiğim süt, bak burnunuza gelsin, hem gedin o yoldan kaysanız, gedin, ama özünüzü ermeninin eline vermeyin.